Plenar iclasında milletvekilleri təkliflərlə çıxış ediblər. Fazil Mustafa öncə diqqəti ölkədəki enflyasiyaya yönəldib. Deyib ki, Azərbaycanda enflyasiya rəsmi qaydada 12,5% nəzərdə tutulsa da, bazarda qiymətlərin sürətli artımı onu göstərir ki, bu rəqəmdə ciddi dəyişikliklər olacaq. O, həmçinin Azərbaycanda sahibkarlıq sayəsində olan problemlərdən də söz açıb, kredit faizlərinin aşağı salınmasını təklif edib. Sahibkarlığın inkişafı ilə bağlı tədbirlərin dəstəklənməsi üçün 163 milyon manat vəsait ayrılır. Bölgədə də 1 milyon manat. Sahibkarlığın inkişafı üçün heç bir mənim fikrimcə böyük vəsait ayırmaq lazımdır. Sadəcə maniyələri ortadan qaldırmaq lazımdır. Yoxlamalar dayandı, amma qeyri-rəsmi sahibkarlığın fəaliyyətinə mani olan elementlər Azərbaycanda kifayət qədər çoxdur və bunun da başında əsas insarçılıq gəlir. Və bir də bank kreditlərinin faizini aşağı salsa, sahibkar pul tapandan sonra özü-özünü istənilən səviyyədə inkişaf etdirə biləcəkdir.